Əziz dostlar, dəyərli valideynlər, bu bir həftə mənim üçün o qədər çətin keçdi ki, sizlər üçün çox darıxdım. Güman edirəm ki, sizin də fikriniz mənimki ilə eynidir. Odur ki, mənə də öyrət efirdədir. Təbii ki, ilk öncə tapmacadan başlayacağıq. O nədir ki, içində qışdır, çölündə bahar. Təkrar edirəm, içində qışdır, çölündə bahar. Əziz dostlar, hər zaman olduğu kimi, ən düzgün və ən tez cavab göndərən dostumuz həftənin qalibi elan olunacaq. Odur ki, cavabınızı ekranın altında gördüyünüz menedeoyret.tritavaz@gmail.com internet ünvanımıza gözləyirik. Dostlar, yaşıdlarımızdan peşə soruşduq. Görəsən onların fikri nədir? Əziz dostlar, yanıma bir dənə balaca dostumuz gəldi. Görək onun fikirləri nədir? Salam, adın nədir? Fidan. Fidan, neçə yaşın var? 6. 6 yaşı var. Fidan, sən idmançı olsan nə edərdin? Gimnast olardım. Gimnast olardı, vətənimizi təmsil edirdi, elə? Halal olsun, dostlarımıza elə. Salam dostum, adın nədir? Həmzə. Həmzə, neçə yaşın var? 5. Həmzə, sən idmançı olsan nə edərdin? Mən boksçu olardım. Boksçu olardı. Onu da dostlarımıza el-elə kameradan. Salam dostum, sənin adın nədir? Dünya. Dünya. Dünya neçə yaşın var? 5. 5 yaş var. Sən idmançı olsan nə edərdin? Üzgüçü olardım. Üzgüçü olardı dünya. Onu da dostlarımıza el-elə. Evdə atasının, anasının əşyalarına özününküləşdirmək istəyən uşaqlara burdan demək istədikləriniz varmı? Uşaqlar adanın çantasına girib, onun hansısa bir əşyasını götürüb özünə götürür və yaxud da atanın, ataya məxsus olan hansısa bir əşyanı götürür özünə. Ana ata bunu halı görərsə, onu niyə götürdüyünü soruşmalıdır və başa salmalıdır. Deməlidir ki, yəni sən bunu bizə desəydin, istəsəydin, biz sənə bunu verərdik və yaxud da sənə bunu biz də alardıq. Yəni sən istə biz verək texnikası ilə. Bəli, sən istə biz verək metodunu uşağa aşılamalıdırlar, öyrətməlidirlər. Bu tək balaca uşaqlarda deyil, eyni zamanda da məktəb uşaqlarında da tez-tez rast gəlinən bir hallardır. Və bu hallarda bəzən müəllimlər uşaqları önə çıxardaraq utandırırlar. Bunun həlli yolları? Xeyr, önə çıxarıb utandırmaq lazım deyil. Onların şəxsiyyətinə toxunmaq olmaz. Düzdür, məktəbdə, sinifdə də bu hallara rast gəlmək olur. Uşaqlar öz yoldaşlarının qələmini və yaxud da dəftərini, kitabını çantalarına qoyub evə gətirirlər. Lakin evdə valideyn bunu gördükdə, ata-ana bunu gördükdə və yaxud da müəllimə bunu gördükdə uşağa çalışıb aşılamalıdır ki, başa salmalıdır ki, uşaq ikinci dəfə belə-belə bir qaydalar, ikinci dəfə uşaq bu hərəkətləri eləməsin, bu üsuldan istifadə etməsin. Əziz uşaqlar, unutmayaq ki, hər kəsin öz əşyası var. Əziz dostlar, dəyərli valideynlər, bugün şahmat dərnəyindəyik. Şahmat haqqında birazdan sizlərə ətraflı məlumat verəcəyik. Amma ilk öncə müəllimimizi yaxından tanıyaq. Salam, özünüzü təqdim edin. Mənim adım Elşən müəllimdir. Mən artıq 5-ci ildir ki, bu yaradıcılıq mərkəzində şahmatdan dərs deyirəm. Bəs bizə şahmatın Azərbaycandakı tarixi haqqında qısaca məlumat verə bilərsinizmi? Əlbəttə.
Azərbaycanda deməli ki, şahmatında bu cürə vüsət alması, inkişafı ulu öndərimizin adı ilə bağlıdır. Bugün bizim fəxr elədiyimiz Şəhriyar Məmmədyarov, Teymur Rəcəbov, Rauf Məmmədov, bu yaxında dünyasını dəyişmiş bizim dahi şahmatçımız Vüqar Haşimov, Qədir Hüseynov. Bax, bütün bu dahi şahmatçılar hamısı ulu öndərimizin sayəsində dahi olublar. Ulu öndərimizdən sonra isə onun dahi oğlu İrəm Əliyevin adı ilə bağlıdır. Və biz bunun nəticələrini bugün artıq görürük. Bütün dünya şahiddir ki, biz nələrə nail olmuşuq. Və bundan sonra çalışacağız ki, bundan da böyük nailiyyətlər qazanaq. Çox gözəl. Əziz dostlar, indi isə yanımda çox bacarıqlı bir dostumuz durur. Gəlin onu da yaxından tanıyaq. Salam, özünü bizim balaca dostlarımıza təqdim elə. Mənim adım Saləddin, 9 yaşım var. 3 ildir ki, Uşaq Yaradıcılıq Mərkəzində şahmat dərnəyinə gəlirəm. Çox gözəl. Saləddin, sən bizə nailiyyətlərindən biraz danış. Qoy dostlarımız da sənin bu məharətindən xəbərdar olsun. Yarışa getmişəm. Orada 4-cü və 3-cü dərəcələri almışam. Buna görə də mənə bir qızıl medal hədiyə veriblər. Saləddin, biz və dostlarımız səni tanıdığımıza çox şadıq və ümid edirik ki, bundan sonra daha da ən böyük uğurlara nail olacaqsan. Belə əziz tamaşaçılar, bu gün də Azərbaycan şahmatını sizlərə tanıtdıq. İtaliya, çoxlarımızın arzuladığı bir ölkə. Odur ki, diqqətiniz bizdə olsun. İtaliya. Rəsmi dil İtalyan dilidir. Paytaxt Roma şəhəridir. Ümumi ərazisi 301.336 kvadrat kilometrdir. Ümumi əhalisi isə 58.462.375 nəfərdir. Pul vahidi avrodur. Roma İmperiyası eramızdan əvvəl 27-ci, eramızda 476-cı illərdə tarix səhnəsində Roma Respublikasını əvəz etmiş və qədim dünya, o cümlədən qədim Roma tarixində əhəmiyyətli yer tutan dövlət olmuşdu. İtaliya şəhərlərindən Milan, Neapol, Turin, Palermo, Genuya, Bologna, Florensiya, Bari və s. kimi şəhərləri saymaq olar. İqlimi subtropik və mülayim aralıq dənizi iqlimidir. İqlimin müxtəlifliyi coğrafi uzunluqla izah edilir. İtaliyanın şimalında Padan ovalığında subtropikdə mülayimə keçid iqlimi hökm sürür. İsti yay və soyuq qış. Alp dağlarını çıxmaq şərti ilə qar nadir hallarda yağır. Alp dağlarında 1500 metrdən hündür ərazilər ilin 200 günü qar ilə örtülüdür. Əziz dostlar, indi isə İtaliyanın bayram günlərinə nəzər salaq. 6 yanvar, Pasxa, bazar ertəsi. 25 aprel faşizmdən qurtuluş günü, 1 may əmək günü, 2 iyun respublika elan olunması günü. Bu gün Romada paradla keçirilir. 15 avqust Uspeniye, 1 noyabr bütün müqəddəslərin günü, 25 dekabr milad bayramıdır. Əziz uşaqlar, dəyərli valideynlər, indi isə İtaliya haqqında bəzi maraqlı faktları diqqətinizə çatdırmaq istəyirəm. İtaliyada uşaq evləri yoxdur. Kimsəsiz ev heyvanları yoxdur. İtaliya turistlərin ziyarət sayına görə dünyada 4-cü yerdədir. Hər il bura 40 milyondan çox turist gəlir. İtaliyalıların qəhvə növü Avropada çox məşhurdur. O, espresso adlanır. Bu sözün həqiqi mənası, bu anda sizin üçün hazırlanmış deməkdir. Biri vardı, biri yoxdu. Bir qarı vardı. Bu qarının bir balaca nəvəsi vardı. Nəvə o qədər balaca idi ki, ona cırtdan deyərlərdi. Bir gün cırtdan gördü ki, qonşu uşaqları meşəyə oduna gedirlər. Gəlib nənəsinə dedi, ay nənə, uşaqlarla oduna mən də gedəcəm. Qarı uşaqları çağırıb hərəsinə bir parça yağ yaxmacı verdi. Cırtdanı da onlara tapşırdı. Yolda cırtdan özünü yerə vurub getmədi. Yoldaşları dedilər, ay cırtdan, niyə gəlmirsən? Cırtdan dedi, nənəm məni sizə tapşırıb, məni dalınıza salıb aparın. Yoldaşları onu növbə ilə dallarını alıb meşəyə gətirdilər. Uşaqlar başladılar odun yığmağa. Gördülər ki, cırtdan yığmır. Dedilər, ay cırtdan, sən niyə odun yığmırsan? Cırtdan cavab verdi, nənəm məni sizə tapşırıb, mənə də yığın. Uşaqlar ona da odun yığdılar.
Sonra hər kəs öz odununu şələ bağlayıb dalına aldı. Gördülər ki, cırtdan oturub baxır. Ona dedilər, ay cırtdan, sən niyə odununu götürmürsən? Nənəm məni sizə tapşırıb, mənim odunumu da siz götürün. Uşaqlar əlacsız qalıb, onun odununu da dallarına götürdülər. Biraz yol gedəndən sonra gördülər ki, cırtdan geridə qalıb ağlayır. Yorulmuşam, nənəm sizə yağ yaxmacı verdi. Yoldaşları onun sözünü ağzında qoydular. Onlardan biri cırtdana acıqlandı. Pis öyrənərsən, daha səni dalımıza götürən deyilik. Cırtdan əlacsız qalıb yoldaşlarının dalınca getməyə başladı. Onlar bir xeyli getdikdən sonra axşam oldu. Qaranlıq qovuşdu, yolu azdılar. Meşədən çıxanda gördülər ki, bir tərəfdən işıq gəlir. O biri tərəfdən də it ürür. Biri dedi, işıq gələn tərəfə gedək. O biri dedi, it ürən tərəfə. Bilmədilər, ha tərəfə getsinlər. Axırda cırtdandan soruşdular. Ay cırtdan, it ürən tərəfə gedək, yoxsa işıq gələn tərəfə? İt ürən tərəfə getsək, it bizi qapar. İşıq gələn tərəfə getsək, bəlkə yolu tapa bildik. Uşaqlar işıq gələn tərəfə gedib, bir divin evinə çıxdılar. Div onları görəndə sevinib öz-özünə dedi. Yaxşı oldu, gecə onları bir-bir yeyərəm. Uşaqlara biraz çörək yedirdib yatırtdı. Gecədən biraz keçəndən sonra div uşaqların birini yemək istədi. Uşaqların yatıb yatmadığını bilmək üçün dedi. Kim yatıb, kim oyaq? Bu sözü eşidəndə cırtdan tez başını qaldırıb dilləndi. Hamı yatmış, cırtdan oyaq, div soruşdu. Cırtdan, niyə yatmırsan? Cırtdan dedi. Nənəm mənə bir gecə qayğanaq bişirərdi, yedirib yatırardı. Div qalxdı, tez qayğanaq bişirib cırtdana verdi ki, bəlkə yatsın. Bir qədər keçəndən sonra div yenə soruşdu. Yenə cırtdan başını qaldırıb dedi. Hamı yatıb, cırtdan oyaq. Div soruşdu. Cırtdan, niyə yatmırsan? Hər gecə nənəm mənə çaydan xəlbirə su gətirərdi. Div ayağa qalxdı. Bir xəlbir götürüb çaydan su gətirməyə getdi. Cırtdan da tez yoldaşlarını oyadıb, dedi. Bu div bizi yemək istəyir, qalxın qaçaq. Uşaqlar tez qalxdılar, qaçıb çaydan keçdilər. Bir tərəfdən div nə qədər xəlbiri suya salıb qaldırsa, gördü ki, xəlbirdə su qalmır. Axırda təngə gəlib qayıtmaq istəyəndə, bir də gördü ki, uşaqlar çayın o tərəfindən gedirlər. İstədi sudan keçib uşaqların dalınca düşsün. Amma keçə bilmədi. Axırda onları səslədi. Ay uşaqlar, sudan nə tər keçirsiniz? Cırtdan tez cavab verdi. Get bir dənə dəyirman daşı tap, boynuna keçirt. Özünü su at, onda keçərsən. Div cırtdanın sözünə inandı. Gedib bir dəyirman daşı tapıb, boynuna keçirtdi. Özünü suya attı. Suda boğulub öldü. Bu da cırtdanın nağılı. Göydən üç alma düşdü. Biri mənim, biri sənin, biri də nağıl söyləyənin. Növbə gəlib çatdı keçən həftəki tapmacanın cavabına və qalibimizə. Cavab qarpız, qalibimiz isə Abdullayeva Eleonora. Əziz tamaşaçılar, bugünlük sizə çatdırmaq istədiklərimiz bu qədər. Ümid edirəm ki, hər şey ürəyinizcə olmuşdur. Özünüzdən müğayət olun. Sağ olun, salamat qalın.